Mən bir mənalı olaraq deyə bilərəm ki, məhz bu səfər bu səbəblə bağlıdır. Qazaxıstanın prezidentinin əsas məqsədi qısa müddətli bu səfərdə məhz Ermənistanı, çox güman ki, Qazaxıstan, yeni yaranan Qazaxıstan platformasını, nəzərdə tutan platformasında Azərbaycanla bu sülh proseslərinin inkişaf olunmasına dəstək eləməkdir. Və mən hesab edirəm ki, Qazaxıstanın vasitəçiliyi çox müsbət haldır. Ona görə ki, Qazaxıstan birincisi Türk Dövlətləri Birliyinə daxil olan aparıcı dövlətlərdən biridir. Və ən əsası, bundan əvvəl Qazaxıstan prezidenti azad olunmuş ərazilərə səfər etmişdi. Qazaxıstan dövləti, Qazaxıstan xalqı tərəfindən Azərbaycan xalqına, Azərbaycanın Füzulidən olan qaçqınlarına hədiyyə olunmuş o mədəni mərkəzin tikilməsinin təqdimatında iştirak etmişdi və orada da bildirmişdi ki, mən sizi təbrik eləyirəm sizin tarixi torpaqlarınızın qaytarılmasını. Yəni, Qazaxıstan prezidentinin Ermənistana səfərindən əvvəl bu fikirləri söyləmək, yəni bu danışıqlar, bütün bu proseslər məhz o bəyanata əsasən veriləcək ki, bunlar Azərbaycan tarixi torpaqlarıdır və s. Və mən hesab edirəm ki, əgər Ermənistan öz qərb, belə deyək, Fransanın və başqa dövlətlərin hansılar ki, mənfi təsir göstərirlər bu Cənubi Qafqazdakı sülh prosesləri, onların təsirin altından çıxsa və Qazaxıstanın irəli sürdüyü bu təklifləri qabul eləsə, Azərbaycan üçün də ümumiyyətlə Cənubi Qafqaz üçün də, o cümlədə Ermənistan üçün də çox müsbət bir hadisə olacaq. Murad bəy, az öncə dediniz ki, Qazaxıstan bu proseslərdə vasitəçi ola bilər. Digər tərəfdən hər zaman vurgulanır ki, vasitəçi elə bir ölkə olmalıdır ki, bu sülhə təminat verə bilsin. Yəni, gələcəkdə bu sülh müqaviləsinin bəndlərini tərəflər pozmayacaq, bununla bağlı öhdəlik götürəcəklər. Amma üçüncü ölkənin əslində bu məsələlərə bir təminat verməsi vacibdir. Qazaxıstan o gücə sahibdirmi? Yəni, digər tərəfdə Avropa İttifaqı, Rusiya kimi ölkələrin olduğunu nəzərə alsaq bu kontekstdə? Mən sizə deyim ki, siz verdiyiniz sualın geniş izah eləsək, əlbəttə ki, böyük bir dövlətlər, güclü dövlətlər vasitəçi olanda o zəmanətlə bağlı əlbəttə ki, faktorlar öz rolunu oynayır. Amma burada bir məsələ var axı. Biz indiyənə qədər bütün o böyük dövlətlərin vasitəçi qismindəki fəaliyyətini görmüşük və onlar hər hansı bir ciddi nəticə verməyib və nəinki ciddi nəticə verməyib və onların özlərinin siyasi maraqları, özlərinin arasında olan o geopolitik rəqabət bu proseslərə mənfi təsir göstərir. Ona görə bəlkə məhz o böyük dövlətlərlə bağlı olmayan, doğrudan da hər iki dövlətə normal münasibəti olan kənar bir dövlətin vasitəçi eləməsi bir effektiv nəticə verə bilər. Bu baxımdan Qazaxıstanın mən üstünlüyü görürəm. Necə ki, biz vaxtilə Gürcüstanı da müzakirə eləmişik bu barədə. Və Qazaxıstanın burada bir məsələni nəzərə almaq lazımdır ki, Qazaxıstan çox ciddi, maraqlıdır orta koridorun fəaliyyətində və orta koridorun bir hissəsi də Zəngəzur koridorudur. Yəni, burada müəyyən... Özünün də marağı var, deyirsiniz. Bəli, burada yəni müəyyən bağlılıq yanana bilər ki, Ermənistanın maraqları, Azərbaycanın maraqları və Qazaxıstanın iqtisadi maraqları öz əksini tapsın. Bu da bir stimul olsun gələcəkdə o sülh prosesinə təkan verməyə, kommunikasiyaların bərpa olunmasına. Bu baxımdan mən hesab edirəm ki, bu şansdan da biz istifadə eləməliyik.